Qəzadan sonra Qaz xəttində yanğın baş verib. Alovlar gecənin qaranlığını aydınladıb. Belə ki, Zaqatalada avtomobil yaşayış evinə və qaz xəttinə çırpılıb. 300-dən çox abonet qazsız qalıb. Hadisə rayonun Yengiyan kəndinin ərazisində baş verib. Rayonun Kəpinəçi kənd sakin idarə etdiyi minik avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirməsi səbəbiylə avtomobili yolun kənarındakı iri diametrli qaz xəttinə çırpıb. Qəzadan sonra xəttə təbii qazın verilməsi kəsildikdən sonra yanğın sönüb. 60-lıq evin içində baxdıq, yanır, partlayır da, çıxdıq çölə, baxdıq, bura yanıyor, ucuda, ucuda gidiyor, cəmaat köməkli şeylədilər, çıxartdılar, təmizlədilər, daha su attıq, qaraldı. Pajarında gəlib çatdı, pajarına qədər də ehtiyac olmadı. Onu gelince ucu söndürmüşler. Yaxşı, eve bir ziyan değdi mi? Ucu içeri gidiydi, olmadı da buranı qaraltdılar da söktüler, töktüler ki eve gitmesin diye içeri. Hadisə nəticəsində 320 abonent qazsız qalıb. Hadisə zamanı kənd sakini Laləzar Orucovan həyətyanı sahəsinin daş hasarının bir hissəsi zərbənin gücündən dağılıb. Qəza zamanı avtomobildə olan iki sərnişin xəsarət alıblar. Yaralılar Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Qaz təchizatında yaranan fasilə bərpa edilib. Ağsuda da qəza baş verib. Yol nəqliyyat hadisəsi Muradlı kəndi ərazisində qeyd alınıb. Belə ki, 33 yaşlı Tehran Səlimov avtomaşınla Kürdəmir istiqamətində hərəkətdə olarkən digər yük maşınına arxadan çırpılıb. Nəticədə sürücü hadisə yerində dünyasını dəyişib. Qəbələdə isə piyadan ölümü ilə nəticələnən yol qəzası baş verib. Ağdaş Zarağan avtomobil yolunun Qəbələ rayonunun Soltanluğa kəndi ərazisindən keçən hissəsində Ruslan Cabarov idarə etdiyi Mercedes markalı avtomobillə yolu keçən piyada 27 yaşlı Nurlan Abbasəliyevi vurub. Piyada aldığı xəsarətlərdən ölüb. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Rafiq Həsənov, Ruslan Abdullov, Rəhman Həkimzadə, Ayaz Süleymansoy, Xəzər Xəbər.